sizinlə hər zaman olduğu kimi Real TV-nin efirində bizim Barrel verilişində görüşürük. Bu həftə qədəmlərini qoyandan ta həftə sonuna kimi enerji bazarlarında pozitiv əhval-ruhiyyə hökm sürüb. Neft qiymətləri nəhayət ki, özündə güc tapıb mart ayının enmədən əvvəlki dövründəki dəyərinə qədər artım edə bildi. Elə elimizin, obamızın da əhvalı neftə rəğmən ruh yüksəkliyi ilə müşahidə edildi. Bunun da səbəbi vardı. Hökumət soyuq qış günlərində hərbi parada hazırlıq edib, dövlətimizin 44 günlük Qarabağ müharibəsindəki nailiyyətlərini nümayiş etdirmək əzmini ortaya qoymuşdusa, cəmiyyət də öz daxilində buna hazırlıq görürdü. Dünən bir millət olaraq Azərbaycan xalqının içərədən gələn sevincini də gördük. Onun hansı xariqələrə imza atmasını da seyreddik və gələcəyə necə arzularla addımlamasını da duyduq. Bütün bunlar bizim gələcək inşafımız üçün istər iqtisadiyyatda olsun, istərsə də dövlət quruculuğunda fərq etməz, necə böyük bir potensiala malik olduğumuzun nümayişidir. Potensial yaxşı əlamətdir. Ancaq əsas məsələ Həmin potensialın faydalı işə çevrilməsinə nail olmaqdır. Burada isə velosiped özü də millisini ijad etmək üçün baş sındırmağa ehtiyac yoxdur. Çünki onun açılması fizikanın həm nəzəriyyədə, həm də praktikada təsdiqini tapmış qanunlarından gedir. Bir potensialı faydalı işə çevirmək istəyirsənsə, hökman kinetik enerjiyə malik olmalısan. Yəni uzun sözün qısası hərəkət etməlisən. Hətta atalar məsəli də var: Səndən hərəkət, məndən bərəkət. Görürsünüz ki, inkişaf modelində neçədə bir-birinə zəncirin həlqələri kimi bağlı məsələlər durur. Hərəkət isə iki cür ola bilər. Yəni hər bir hərəkət faydalı işlə yekunlaşmaya bilər. Ona görə də bir işin qulpundan yapışanda, yəni onu layihələndirəndə yüz ölçüb bir biçmək gərəkdir ki, düz hərəkət edəsən və sonunda bəhrəsini görəsən. Punun açılması isə ondan ibarətdir ki, istənilən hərəkət enerji tələb edir. Enerji özü kapital xərçidir. Onu xərcləyirsən ki, arzu etdiyin nöqtəyə çatanda qazanıcın başlanğıcda xərcləməyə başladığını üstələsin. Belə olan halda enerji sərfiyatınla əldə etdiyin qazanc arasında yaranan fərq fizikada deyilən faydalı iş əmsalının göstəricisidir. İqtisadiyyatda isə mənfəət olur. Niyə bu verilişimin girişini mənfəət və enerji üzərində qurdum? Bunun səbəbi var. 10 noyabr tarixindən sonra əsasən sosial şəbəkələrdə bir qrup vətəndaşımızda belə bir sual yarandı ki, İkinci Qarabağ müharibəsində Azərbaycanın qazancı elə bu, axı nə qədər enerji sərf edilmişdi? Bu tip sualların cavabı reallıqda həmin insanların məş çəkilən enerjinin miqdarı və əldə edilənlər haqqında doğru-düz məlumatların emal edilməsi məsələsindən keçir. Bu baxımdan tərəzinin bir tərəfinə 26 sentyabr tarixindəki vəsiyyətini, digər gözünə isə 10 dekabr 2020-ci il qərarnaməni qoymaq yetər. Və təbii ki, hökumət də artıq əldə etdiyimiz ilkin nəticələrin nəyin hesabına əldə edildiyini də açıqlayıb. Bir məsələni də yaddan çıxartmaq lazım deyil ki, bundan sonrakı dövrdə bizim işimizlə gücümüzlə qrup yaratmaq olacaq. Yəni tərəzinin qazanç gözünü daim artma gedəcək. Buna görə də ilkin kəlməsini işlətdim. Bizə yetərincə pul-para gətirən xammalda, ondan istehsal olunan məhsul da hələ ki enerjidir. Buna görə də bu verilişimdə ondan maraq doğuracaq, bir sıra məqamlara toxunacağam. Hələlik isə xəbər axınına keçid edək. Göreqpaşa vurduğumuz həftə ərzində neftimiz ətrafında daha hansı yadda qalan xəbərlər gündəmdə olub? Ceyhan və Subsa terminallarından Azerlight markası adı ilə müştərilərə təklif edilən Azərbaycan neftinin qiyməti həftə sonu 1 baril üçün 51 dolar 70 sentə satılıb. Bazar iştirakçılarının alınma məlumatına görə Azərbaycan neftinin qiyməti əvvəlki satış gününə ilə müqayisədə 2 dolar 49 sent artıb və neft partiyası stif müqaviləsi çərçivəsində, yəni alıcı ilə razılaşdırılmış terminalda təhfil etmə şərtləri daxilində çatdırılmalıdır. Yunanistanın milli təbii qaz təchizatçısı olan DEPA şirkəti dekabr ayının sonuna kimi Trans-Adriatik qaz boru kəməri vasitəsilə Azərbaycanın qaz almağa hazır olduğun açıqlayıb. Bu haqqda Yunanistanın Ətraf Mühit və Enerji Naziri Kostis Hatidakis bildirib. O, Trans-Adriatik qaz boru kəmərinin kommersiya fəaliyyətinə başlaması hadisəsini alqışlayıb. Nazir bildirib ki, biz Şahdəniz yatağından elin soluna qədər mövcud qaz təchizatı müqaviləsi çərçivəsində ticarət həcmlərdə mavi yanacağın Yunanıstan bazarına, xüsusən də depoya çatdırılmasını səbirsizliklə gözləyirik. Bu ilin yanvar-noyabr ayları ərzində Azərbaycanda sıxılmış təbii qazın Sencinin pərakəndə satış həcmlərində kifayət qədər artım nümayiş olunmaqdadır. Yerli bazarda bu yana yağın satışını həyata keçirən Socarpetrolin şirkətindən verilən məlumata görə 11 ay ərzində istehlakçılara 3 milyon 163 min kubmetr satılıb. 2019-cu ilin eyni dövrü ilə müqayisədə SNC-nin pərakəndə satışı Azərbaycanda 39% artıb. Qeyd edək ki, bu beynəlxalq praktikada geniş istifadə olunan qənaətcil ekoloji təmiz avro 6 standartının tələblərinə cavab verən mühərrik yanacağıdır. Bu növ yanacağın Azərbaycanda istifadəsi 2015-ci ilin yayından başlanıb. Beləliklə müstəqil Azərbaycanın vətən müharibəsinin başa çatmasından sonrakı ayın son gününü paradla başa vurduq. Yəni küllü cəhana nümayiş etdirdik ki, biz nəyə qadirik. Azadlıq meydanındakı göstərilənlər axı təkcə hərbi maşınımızın nümayişi değildi. Biz göstərdik ki, bu maşını əldə etmək, işlək vəziyyətdə saxlamaq, sazlamaq və təyinatı üzrə istifadə etmək üçün neftdən əldə etdiyimiz qazancı xərcləməyi artıq öyrənmişik. Düzdür, onun rasionallığı nə ölkə rəhbərliyinin, nə də cəmiyyətin arzuladığı səviyyədə hələ ki olmayıb. Ancaq ümummilli bir meyl çoxdan var bizdə istəyirik bu günümüz dünənindən. Sabahımız sizə bu günümüzdən daha yaxşı olsun. Bizi irəli aparan da bu istəyin enerjisidir. Ona görə də dünya üçün çox maraqlıdır. Bundan sonraki Azərbaycanın arzusu, istəyi və gedəcəyi yol. Onların anonslarını isə Azərbaycan prezidenti özünün keçirdiyi görüşlərdə yavaş-yavaş daha detallı açıqlayır. Birincisi, Azərbaycan özünə dost ölkələrlə iqtisadi əlaqələrin genişləndirilməsində, işbirliyinin qurulmasında və gələcək inteqrasiya məsələlərində maraqlı olacaq. Bu çox ciddi mesajdır. Çünki Azərbaycan ikinci Qarabağ müharibəsi zamanı bir sıra qərb ölkələrindən haqq-ədalətin müdafiəsini gözlədiyi halda, özünə qarşı qərəzli mövqe ilə üzləşdi. Bu isə heç də həmin ölkələrlə Azərbaycan arasında olan münasibətin təzahürü deyildi. Onların əksəriyyəti Qaraqabğ məsələsinə Türkiyə ilə olan münasibətlərə qiymət verməyə başlamış və sanki Azərbaycanı başa salmaq istəyirdilər ki, Türkiyədən yan durun, onda bizim sizinlə işimiz yoxdur. Buna görə də Azərbaycan prezidenti diplomatik tərzidə bu arzuda olanlara dünənki çıxışında başa saldı ki, Azərbaycanın seçimi korrekdə etmək, hansısa kənar qüvvələrin müdaxiləsi ilə mümkün deyil. Azərbaycan Türkiyə ilə strateji müttəfiqdirsə, demək bunun rəsmi Bakı üçün çox əhəmiyyətli səbəbləri var. İkincisi, Azərbaycan prezidenti aydın şəkildə bildirdi ki, bizim hansısa dövlət qarşısında nə siyasi, nə iqtisadi öhdəliyimiz yoxdur. Bizi Ermənistanla müqayisə etməkləri çox yanlış bir siyasətdir. Çünki bu ölkə 1992-ci ilin martında PMT-də müstəqilliyi haqqında sənəd alan anda başqa bir ölkənin forposuna çevrilib ki, necəsə yaşasın və belə bir siyasət ona gətirib çıxarıb ki, Ermənistana kənardan bir bağış formalaşıb. Hər bir ölkə ondan öz məqsədləri üçün istifadə etmək niyyəti güdür. Çünki Ermənistan özünü siyasət müstəvisinə, dövlət qismində deyil, alət qismində qoyub ki, sadəcə yaşaya bilsin. Belə olan tərzdə kimlərsə Ermənistan və Azərbaycan arasında fərq qoymamağa çalışacaqlarsa, öz seçimləri olacaq. Onların belə halda Azərbaycanla nə alış-verişi ola bilər? Bu baxımdan Prezident İlham Əliyevin dekabrın 7-sində İtaliya Deputatlar Palatasının Sədr müavini Ettore Posato-nun başçılıq etdiyi nümayəndə heyətini qəbul edərkən Azərbaycanın işğaldan azad edilmiş ərazilərində geniş miqyaslı quruculuq işlərinə hazırlıq aparması və burada eyni zamanda Azərbaycan üçün dost olan ölkələrin şirkətlərinin iştiraki məsələsinə toxunmasıdır. İtaliya isə Qarabağ müharibəsinin zamanı Həm hökumət, həm parlament səviyyəsində Azərbaycan diqqətə heyran bir qərb ölkəsi kimi yadda qaldı. Azərbaycan prezidenti həmçinin ölkə iqtisadiyatının qeyri neft sektorunun xarici sərmayələr üçün açılması və bu sahədə əməkdaşlıq üçün geniş imkanların mövcud olduğunu da qeyd edir. Yəni Azərbaycan iri miqyaslı layihələrin icrasında özünü ciddi və sözünə əməl edən bir tərəfdaş kimi tanıdı. Arşəbəycan bu layihələri icra edərkən öz ətrafına dost ölkələr cəmləməyi əməliylə sübut edib. Bu layihələrin istismarı təkcə Azərbaycana və onun istehlakçılarına deyil, həmçinin tranzit ölkələrinə də qazanç gətirir və bu tip əməkdaşlıqdan hamının qazanc əldə etmək imkanları yaranır. Bundan sonra da Azərbaycan daha şaxəli şəkildə bu siyasəti yeritmək niyyətindədir. Bir şərtlə ki, ona olan münasibət Hansısa qərəzli niyyətlərə yol açmasın. Qarşıda həqiqətən maraqlı bir yol gözləyir bizi və bu yola çıxma qərəfəsində neft qiymətləri bu həftə inanılmaz bir artım dinamikası nümayiş etdirdi. Bu həftə daha dəqiq desək, dekabrın 10-nda Bakı vaxtı ilə 20:05-də London birjasında neft partiyası 51 dollar 5 sentə satıldı. Ümumilikdə isə hərraçlar 50 tam 141 dollara bağlandı. Həftənin əvvəlində neft qiymətləri 2 dollar 26 sentə qədər bahalaşdı. Qeyd etdim ki, martın 5-dən sonra hələ Brent markalı neft 50 dollar barierini aşmamışdı. Bu baxımdan neft qiymətlərinin dekabrın 1-ci dekadasının sonunda onun il ərzində kəskin uzulmağa başlamasından əvvəlki səviyyəyə qədər öz dəyərini bərpa etməsi bazar iştirakçıları üçün gözlənilməz bir hal kimi qiymətləndirilə bilər. Niyə? bələ ona görə ki dekabrın 3-də OPEC+ çərçivəsində Nazirlər Komitəsinin keçirilən iclasında neft hasilatının öncə planlaşdırılan gündəlik 2 milyon barrel əlavəsinə 500 min barrel artırılmasına dair qərar qəbul etməsi ilk baxışdan müsbət addımdır. Ancaq istənilən halda neft hasilatının artımı və bazara əlavə həcmlərin çıxarılması baş verir. Demək, bazarda Həftə ərzində neftin qiymətinin qızdırılması əsasən informativ pressinq əsasında baş verib və bunun tələb-təkliflə birbaşa bağlantısı yoxdur. Elə isə diqqət yetirərək həftə ərzində qlobal bazarda təlatüm yaradacaq faktorlar var. Bir şahalarda Yaşıl Xəbərlər kimi COVID-19 pandemiyası əleyhinə vaksinlər ilə bağlı ard-arası kəsilmədən ümidverici informasiyaların artımı baş verir. İlkin olaraq Böyük Britaniyada yaşlı əhali qrupunun peyvənd edilməsi xəbərləri gündəmə gəldi. Çərşənbə axşamı Britaniya hökuməti 800 minlik Pfizer vaksinlərini aldığını və peyvəndlərin dekabrın sonuna kimi 4 milyon insana tətbiq ediləcəyini açıqladı. Həmçinin vaksinasiya seçim yolu ilə Avstraliyada tətbiq edilməyə başladı. Artıq Rusiyada bu səhərə 150 minlərdən artıq insanın koronavirus əleyhinə peyvənd edilməsi bildirildi. O cümlədən bu həftə sonu ABŞ-da və Kanada da kütləvi peyvənd əməliyyatlarına başlanması haqqında məlumatlar yayıldı. Təbii ki, belə xəbərlər bazar iştirakçılarını sadəcə sakitləşdirmir, mövcud çəraitdə Onlarda gələcək üçün ümidlər yaradır. Çünki dünyada kütləvi peyvəntləmə ona gətirib çıxara bilər ki, COVID-19 adlı bir bəladan dünyanın çağı qurtarar. Nəticədə gediş-gəliş artar və dünya iqtisadiyyatı çirçəlməyə başlayar. Bunun üçün isə enerjiə əlavə ehtiyac yaranar və qiymətlər də artma doğru irəliləyir. Bundan başqa neft qiymətlərini 50 həddini keçməyə kömək edən daha iki hal baş vermişdi. Bunlardan biri dolların Avroya qarşılığında dəyərsizləşməsinin növbəti həddi 1.20-ni keçməsi və 1.2142-yə qədər irəliləməsi oldu. Bu bazarlara ciddi təsir edən amildi. Hətta 2 gün öncə Abş enerjietika nazirliyinin enerji informasiya administrasiyasının ölkədə həftəlik kommersiya neft ehtiyatlarının 15.189.000 baril artımı ilə bağlı açıqlaması belə neft qiymətlərinin aşağı irəliləməsinin qarşısına ala bilmədi. İkincisi isə İraqda neft yatağının dekabrın 9-unda raketlə atəşə tutulması və nəticədə yataqda yanğının baş verməsi idi. Bu baxımdan gözləmək olar ki, birjalardan gələn həftə əvvəli informativ qızdırıcı xarakterli bu xəbərlər öz təsirini azaldandan sonra neft qiymətləri yenidən 46-47 dollara qədər ucuzlaşa bilər. Ağrı kütləvi peyvəndləmənin nəticələri müsbət olduğu təqdirdə belə o özünü bazarda real olaraq 2-3 ay sonra göstərəcək. Azərbaycan hökuməti isə bu həftə OPEC+ çərçivəsində öz üzərinə götürdüyü neft öhdəliklərinə tam olaraq əməl etdiyini açıqlayıb. Energetika Nazirliyinin açıqlamasına görə 2020-ci ilin noyabr ayında Azərbaycan üçün gündəlik hasilat 686,2 min barel olub unun 587 min barelini Xamnef, 99,2 min barelini isə kondensat təşkil edir. OPEC-lə əməkdaşlıq bəyannaməsinə əsasən Azərbaycan cari ilin avqust-dekabr aylarında xam neft istehsalını gündəlik olaraq 587 min barel həcmində saxlamalıdır. Bununla da Azərbaycan noyabr ayında OPEC+ üzrə xam neft hasilatının orta gündəlik həcmini icra etməklə öhdəliyinin 100% yerinə yetirib Çari ilin 3 dekabr tarixində OPEC+ Plus nazirlərinin 12-ci iclasında qəbul edilmiş qərarə əsasən 2021-ci ilin yanvar ayında Azərbaycan üçün təklif olunan gündəlik neft hasilatı 595 min barel səviyyəsində müəyyən edilib. Yəni gələn ilin ilk ayından Azərbaycan gündəlik neft hasilatını 8 min barel artırmaq imkanı əldə edəcək. Bəs 2021-ci ildə Azərbaycan nə qədər neft hasil etməyi planlaşdırır? ABŞ hökumətinin Enerji İnformasiyaları Administrasiyası yeni proqnozuna görə 2020-ci ilin 4-cü rübində Azərbaycanda orta gündəlik neft hasilatı 680 min barel təşkil edəcəksə Gələn ilin 1-ci rübində Azərbaycanda gündəlik neft hasilatının 690 min barel gözləyir. 2021-ci il üçün isə Azərbaycanda orta neft hasilatının 720 min barel təşkil edəcəyi proqnozlaşdırılır. Bu da agentliyin noyabr proqnozundan 10 min barel azdır. Yəni Okeanın o tayından baxanda hesab edirlər ki, Azərbaycan 2021-ci ildə 35,5 milyon ton neft təhsil etmək mümkün olacaq. Cari ildə isə hökumətin açıqladığı 10 ayın yekunlarına əsasən mülahizə yürütmək olar ki, 34,7 milyon ton neft və kondensat hasil etmək mümkün olacaqdı. Bu həcm 2019-cu illə müqayisədə təqribən 2,8 milyon ton azdır. Bu arada isə Azəri Şıra Günəşli Yataqlar Blokunun istismarı ilə məşğul olan Azərbaycan Beynaxalq Əməliyyat Şirkətinin rəhbər komitəsinin iclası keçirilib. İclasda gələn il üçün əməliyyat şirkətinin büdcəsi və iş qrafiki səhmdarlar tərəfindən təsdiqlənib. Bizim Barel'in əldə etdiyi məlumata görə 2021-ci ildə konsorsiumun kapital xərcləmələri bu illə müqayisədə artacaq. Bu isə layihə çərçivəsində Bibeybəddə tikintisi davam etdirilən Mərkəzi Şərqi Azəri platforması üzrə işlərin əsas fazaya daxil olması ilə əlaqədardır. Belə ki, 2022-ci ildə platformanın tikinti işləri yekunlaşmalı və 2023-cü ilin ikinci rübində ondan ilk neft hasil edilməlidir. 2021-ci ildə açıqı blokunda 2 neft platformasının profilaktik işlər üçün dayandırılması qərarı alınıb. Profilaktiki işlərdən biri blokdakı ən yaşlı platformada 1997-ci ildən istismarda olan çıraq platformasında aparılacaq. Qeyd edək ki, əvvəllər bu platformada profilaktiki işlərin cari ilin noyabr ayında həyata keçirilməsi planlaşdırılırdı. Lakin COVID-19 pandemiyası və OPEC+ çərçivəsində hasilatın azaldılması ilə bağlı öhdəliklər bu işlərin təxirə salınmasına səbəb oldu. Hazırda ACQ blokunda neft hasilatı 6 platformadan həyata keçirilir. 2019-cu ildə Açaqə blokundan 195 milyon bareldən çox və ya 26 milyon ton neft hasil olunmuşdu. Cari ildə neft hasilatının 176 milyon bareldək və ya 23,8 milyon tonadək azalması gözlənilir. 2021-ci ildə isə Azərbaycanın ən böyük neft blokundan minimal olaraq 172 milyon barel və ya 23,3 milyon ton neft hasilatı proqnoz edilir. Ancaq azalan neft həcmlərinin müqabilində qiymətlərin artımı və əldə olan vəsaitin rasionallıqla xərclənməsi hesabına həm cari işlərimizi müvəffəqiyyətlə həyata keçirə bilərik, həm də Qarabağın işğaldan azad edilmiş ərazilərinin bərpa edilməsinin effektivliyini artıra bilərik. Burada isə mən sizlərlə sağollaşıram. Gələn həftə eyni zamanda, eyni məkanda sizlərlə görüşmək ümidi ilə.